Adətən ətrafımızdakı tanışlarla ünsiyyət qurarkən ancaq çatışmazlıqlar gündəmə gətirilir. O çatmır, bu çatmır və s. Lakin insan təkcə negativlərlə yaşaya bilməz. Ona müsbət enerji də lazımdır. Bu baxımdan bəzi məsləhətləri vermək istərdim. Müasir dövrdə biz həmişə qayğılara qapanırıq və ətrafda baş verən yeniliklər sanki maraqsız kino lenti kimi diqqətimizi cəlb etmir. Çox təəssüf, yaz fəslidir. Ağaclar yaşıllaşır, quşlar sübh tezdən oxumağa başlayır. Biz isə onları sanki nə görür, nə də işidirik. Niyə? Çünki diqqətimizi cəmləyə bilmirik. Bəs buna necə öyrəşmək olar? Məsələn, hər gün həyatdakı ağaclara fikir verin. Onlarda baş verən yenilikləri izləyin. Yasəmin tumurcuğu çiçəyə necə çevrilir? Uşaqlar meydançada oynayır, oyunda fərqli davranışlar sərgiləyirlər. Deyəcəksiniz ki, əşi, buna vaxt hardadır? Vaxt taparsınız, əgər iradənizi səfərbər etsəniz. Özünüz üçün kiçik yaddaş yazıb stolun üstünə qoyun. Digər bir psixoloji nüans da var. Biz həmişə əlimizdə olanı itirməyə qorxuruq. Budur təəssüflərin dialektikası. Yəni, nəyinsə olmadığından özünü bədbəxt hiss etməkdənsə, nəyin var sualını özünə ver. Onda başlayacaqsan saymağa. Sevimli işim, övladlarım, ailəm və s. Bəli, varlılıq təkcə maddi nimətlərlə ölçülmür. Bütün nimətləri verən yaradandır. Deməli, nəyin varsa sən ona layiqsən. Səhər tezdən təbiətin oyanmasını seyr edin. Səhər açılır. Uzaqdan məsciddən azan səsi eşidilir. Quşlar oxuyur. Bu səhnəni görəndən sonra necə qəm dəryasına batmaq olar? Sevinç hissləri də, qəmginlik də özümüzdən asılıdır. Təbii ki, talinin bəxş etdiyi qədər. Əgər həyatdan zövq almaq istəyirsənsə, o zaman bu dediklərimizə qulaq ver.